Mən özüm xəstəyəm, uşaqlarım, 4 uşaqdır. Bunlar 3 dənə əsgər böyüdürəm də mən. Özünüz vəziyyəti görürsünüz də nə yerdədir. Bunların sağlamlığı, bunların bədənlərində xəstəliyi, qurt düşə bilər. Mən burada lap bunlar getdim, malicə elətdirdim. Gəlib burada necə bunlar sağlam yaşa böyüdə bilərəm mən? Özünüz bilirəm. Qaz yox, məsələn, sudur, kasalka suyudur, yığıram, söküntü dibinə qum çökür. Pastı gəlir, durbada qalır. Bu neft çıxardan kasatlar var ya, ondan vurmuşuq da, əllə çıxardılı. Əvvəl quyu idi. 2 ilə yaxın quyudan istifadə eləmişəm qurbağalar içində. Paltar yaxalayırdım, qurbağalar istimə hoppanırdı. Belə də gəlir də o dərəcədə çətinliklərim olur. Yəni, mənim əvvəlki həyatımdan da mənim 3 ildir çəkdiklərim düz deyil. Yenə bu günümə də şükür edirəm ki, sakitçilikdəyəm. Yəni, öz namusum, qiliyyətim üstümdədir. Yəni, şükür edirəm ki, uşaqlarım, yoldaşım, bir də ev problemi, bir də dövlətdən mən yəni, o yardıma sildim, yəni ki, evimdə var idi. Məsələn, əlimizi, dəstəmazımı orada alıram. Çinmək də orada deyil, çinmək vannamız odur da, yəni hamamımız odur, onu da çimirik, o vanna da çimirik. O dəfə də gələnlərə deyirəm, şoka düşürlər. Yəni, 3 ildir mən elə, 3 ildir keçir, mən elə yaşayıram. Bəs uşaqlar təhsil alır, məktəbə gedir? Burada elə bir qasqın, özünüz gələndə qəsəbədə məktəb var. Ağdam köçkün məktəbi 30 saat, orada oxurlar. Bunlar böyücüm Ömər bu il 7-yə keçir, qızım 5-ə keçir, Osman 4-ə keçir. O da gələn inşallah 1-ə gedəcək. Elə bilirəm ki, onlarla mən nəfəs alıram. Düzdür, yoldaşımı da istəyirəm, o da onların bir parçasıdır da, mənim də bir parçasıdır. Ancaq ki, mən onlarla, mən o məzarsız gecə yata bilmərəm. Xəstəxanada bütün həkimlər şoka düşdü, 3 gün idi. Mən uşaqlarımla oturub ağlayırdım. Hətta bu şəraitdə gəldim də təzdən pis oldum, yenə getdim, bir həftə yatdım.